Bütövlükdə Nikol Paşinyan beynəlxalq hüquqa tam cavab verən bir mövqe tutmağa qorxur. Niyə görə? Erməni cəmiyyəti müəyyən bir xülyalar, əsasilər əsasında tərbiyə alıb və onlardan ayılmaq, onlardan qopmaq onlar üçün çox ağır olan bir prosesdir. Hadisələrin gedişi onu göstərir ki, tərəflər ciddi dönüş nöqtəsinə yaxınlaşır. Ermənistan tərəfi bir neçə ciddi güzəştlərə getməyə məcbur olub. Bu sözləri Kanal 13 müsahibəsi zaman jurnalist Zərdüşt Əlzadə söyləyib. Ermənilər Azərbaycanın ərazi bütövlüyünü və Qarabağda ermənilərin yaşadığı kəndlərin Azərbaycana məxsus olduğunu tanıyıb. Amma Paşinyan beynəlxalq hüquqa tam cavab verən mövqe tutmağa qorxur. Çünki beynəlxalq tələbləri yerinə yetirsə, ona qarşı çevriliş ola bilər, deyə o əlavə edib. Hadisələrin gedişi göstərir ki, hansısa bir ciddi dönüş nöqtəsinə yaxınlaşır tərəflər. Əvvəla Ermənistan tərəfi bir çox ciddi güzəştlərə getməyə məcbur olub. Azərbaycan Azərbaycan tərəfini tanıyıb, Qarabağın və kəndlərin, demək, Azərbaycana mənsubluğunu, Ermənistandakı kəndlərin Azərbaycana mənsubluğunu tanıyıb, danışıqlar aparır, müəyyən məsələlərdə artıq müəyyən güzəştlərə gedib, amma bütövlükdə Nikol Paşinyan beynəlxalq hüquqa tam cavab verən bir mövqe tutmağa qorxur. Niyə görə? Erməni cəmiyyəti müəyyən bir xülyalar, əsasilər əsasında tərbiyə alıb və onlardan ayılmaq, onlardan qopmaq onlar üçün çox ağır olan bir prosesdir. Və hətta ola bilər ki, Azərbaycanın irəli sürdüyü tərəfləri yerinə yetirsə, ola bilsin ki, çevriliş olsun, ona qarşı terror aktı olsun. Yəni, bütün bunlar mümkündür. Mən həmişə deyirəm ki, 600 nəfərli bir batalyon qalxıb 2 dənə tankla başnazirin iqamətgahına hücum eləsə, nə edə bilər? Polis nə edə bilər? Heç. Bilirsiniz ki, ordu da, təhlükəsiz xidməti də, azğın millətçi, rəngin və media nəzarət edən azğın millətçi, azğın müxalifət də hamısı Rusiyanın əmrindən müntəzir. Rusiyanın isə Paşinyanın əsla xoşu gəlmir. Paşinyanın qəlb yönümlü siyasətini qəbul etmir. Qəlb yönümlü də o qəlbin meyarlarına, dəyərlərinə cavab verən mövqe deyil. Sadəcə o qəlbi üzrən yeni dair tapmaq istəyir ki, o dairin hesabına yenə beynəlxalq qanunu qoysun.